Herkese salam dostlar. Bugün sizlerle birlikte eleştiriye kaldığımız yerden devam edirik. Bəli dostlar, Roblox oyun hakkında yine çok məntiqsiz araştırmalar ediblər ve bu hakkında çok bomboş danışıblar. Neyse gəlin dostlar, çok uzatmadan videomuzu keçək. Son illər onlayn oyun platformaları uşaqlar və gənclərin gündəlik həyatının ayrılmaz hissəsinə çevrilib. Bu platformalar əyləncə, yaradıcılıq və ünsiyyət imkanı vəd edir. Lakin virtual dünyanın cazibəsi ilə yanaşı görünməyən riskləri də mövcuddur. Jurnalist araşdırmasının bu buraxılışında ən populyar onlayn oyun platformalarından biri Roblox-u nümunə götürərək bu risklərin uşaqlar və gənclər üçün hansı təhlükələri yaratdığını araşdıracağıq. Ya Roblox oyunu bizə nə risklər yarata bilər? İndi deyəcəksiniz ki, idrak işindeki hadiseyi ne tezgünlüktüm. Ama dostlar, idrak lisesindeki hadisenin Roblox'la ne de PUBG'nin heç bir əlaqəsi yoxdur. Bunu əvvəlki videomuzda müzakirə eləmişdik. Müxtəlif statistikalara əsasən hər 3 məktəblidən biri boş vaxtını Roblox, Minecraft və digər populyar oyunlarda keçirir. Ya dincəlməyə də haqqımız var axı. Bir dənə Minecraft çatmırdı onsuz da, onu da dediniz onsuz da. Əgər uşaq həddindən artıq çox telefona baxırsa, onu valideyn həll eləməlidir. Roblox 2006-cı ildə istifadəyə verilən onlayn oyun platformasıdır. Covid-19 pandemiyası dövründə xüsusi populyarlıq qazanıb. Platforma istifadəçilərə simulyatorlar, rol oyunları, məntiq oyunları və atıcı, yəni shooter dediyimiz oyunlar da daxil olmaqla müxtəlif janrlarda oyunlar oynamaq imkanı yaradır. Robloxda oyunlar istifadəçilər tərəfindən yaradılır. Bu baxımdan uşaqlar həm oyun oynaya, həm də öz oyunlarını yarada bilirlər. Uşaq oyun eləməyi öyrənir də, bunun nəyi pisdir ki? Bu qədər maraqlı platforma necə təhlükəli ola bilər? Sualını verməyə tələsməyin, çünki ola bilər. Çünki ola bilər. Səbəbini denəndə oyun sənayesi bütün yaş kateqoriyalar üzrə dünyada geniş vüsət alıbdır və ən çox gəlir gətirən sənayelərdən biridir. Bu sənayelərdə xüsusi həcmdə uşaq oyunları tutur və ay qırılmışım utabaş. Bu oyun 12 yaş üstüdür. Nətər uşaqlar üçün olsun? Və təbii ki, uşaqlar üçün maraqlı, əyləncəli, vizual və bir neçə aspektdən baxacaq olsaq, onlar üçün təhlükəli, onlar üçün inkişaf edici, onlar üçün qorxunc, yəni bütün insan psixologiyasını əhatə edən Mənə Roblox elə bir şeydir ki, bizim psixologiyamızı pozsun. Təkcə vizual və qrafik məkanlar deyil, həmçinin də oyunlar bir ünsiyyət, sosial... Ya bu problem həll olub da ünsiyyət problemi bəsdirində gərək gözünüzə soxum. Hə, baxın, yaman da araşdırma eləmişsiniz elə. Araşdırma eləsəydiniz görərdiniz bu oyunda belə şey gəldiyini. Siz də hələ oyunun üst tanıması gələ-gələ ünsiyyət, sosial ünsiyyət deyə tutturmuşsunuz. Bəs dilində. Roblox является очень интерактивной игрой. Roblox çox interaktiv oyundur. Daim dəyişən rəngarəng kadrlar var. Biz görürük ki, uşaqların diqqəti tez-tez bir görüntüdən digərinə keçir. Bu da uşaqlarda dopamin ifrazını artırır və nəticədə oyun, dərs, idman kimi alternativlərdən daha cəlb edici görünür. Zaman keçdikcə platformanın müəyyən problemləri ortaya çıxıb. Bu problemlərin birincisi oyun uşaqlarda asılılıq yaradır. İkincisi Ya, oyun bizə asılılıq yaradırsa o oyunun düzəldən günahıdır. Təbii ki də valideynin günahıdır. İkincisi isə burada tez-tez dələduzluq halları müşahidə olunur. Uşaqların şəxsi məlumatlarının oğurlanması, onlara qarşı xoşagəlməz davranışlar, bullying və s. Другие неприятные. Roblox olsa 12 yaş üstüdür. Əgər uşaqlar oynayırsa, oyunu düzəldən günahıdır. Oyun uşağı real həyata hazırlamalıdır. Eyni zamanda oyun uşaqların emosional inkişafına dəstək olmalıdır. Ya siz nətər psixoloqsuz? Bu oyun 12 yaş üstüdür. Uşaqlar üçün oyun deyil. Yaman da araşdırma eləmisiniz. Lakin bu tip platformalardan uzun müddət istifadə etdikdən sonra biz uşaqlarda əksini müşahidə edirik və görürük ki, oyunlar zamanla uşağın stressini azaltmağa əvəzinə onlarda aqressiyanı formalaşdırmağa başlayır. Və burada risk faktorları var və bizim əsas risk faktorlarımız ondan ibarətdir ki, uzun müddətdən sonra uşaq real dünyaya adaptasiya ola bilmir, öz fəaliyyətlərindən uzaqlaşır, akademik olaraq onda zəifləmə baş verir, uşağın əvvəl sevimli məşğuliyyətləri vardısa, artıq onu oyunlar əvəzləməyə başlayır.
Bu dünya uşaqların ətrafında fırlanmır. Oyun böyüklər üçündür. 12 yaş üstüdür. Onu oyunlar əvəzləməyə başlayır və ən əsası faktor odur ki, uşaq oyun olmadan dayana bilmir, özünə nəzarət edə bilmir və belə olan halda uşaq daim oyundan asılı vəziyyətdə olur. Uşaq niyə özünə nəzarət etməlidir? Onu valideyn nəzarət etməlidir. Bəzi oyunlar zorakılıq, qorxu və hətta cinsi istismar xarakterli materiallar ehtiva edə bilər. Bu oyun 12 yaş üstüdür. 12 yaş üstüdür. Psixoloji Assosiasiyasının hesabatına görə video oyunlarda zorakılıq səhnələri uşaqlarda aqressivliyin səviyyəsini qat-qat yüksəldir. Məsələn, Robloxda belə bir oyun var. Survive the Killer. Burada oyunçular qaçaraq qatildən gizlənir və elə qatil rolunu oynaya bilər. Və burada görürük ki, 5 yaşdan yuxarı uşaqların oyunu oynaması tövsiyə olunur. Amma tövsiyə olunan yaş qrupuna aid uşaqlar belə bu oyunda zorakılıq səhnələrini görüb, qorxub, narahat ola bilər. Böyüklərin də əylənməyə ixtiyarı var da, böyüklər üçündür bu oyun. Burada arka plana ancaq dursu qoyurlar ki, qoy valideynlər görsün ki, Roblox qorxunc oyundur. Roblox bütün uşaqlar üçün platformadır. Uşaqlar anadan olanda 0 yaşında yox, 12 yaşında anadan olur. Bunu yoxlamaq qərarına gəldim. Oyunu yüklədim və qeydiyyatdan 8 yaşlı uşaq kimi keçdim. Və bu platformada keçirdiyim bir neçə gün mənə kifayət elədi ki, burada uşaqlara uyğun olmayan məzmunun mövcudluğunu görüm. Qorxunc kadrlar, etik çərçivələri aşan chat yazışmaları və bəzən narahat edici görüntülər. Və bir daha xatırladım. Mən qeydiyyatdan 8 yaşlı uşaq kimi keçmişdim. Yalan danışma az. Oyunda o sosial ünsiyyət problemi həll olub. Əgər oyunu doğrudan yükləyib girsəydin, orada görəcəkdin. Amma sən yenə deyirdin, orada chat yazışmaları var. Belə yalan danışaraq da elə valideynləri manipulyasiya eləyirsiniz. İstifadəçi artımını təhlükəsizlikdən üstün tutur. Ya, bu oyun 12 yaş üstüdür. Oyunu düzəldən bura nə təhlükəsizliyi düzəldə bilər? Bu məsələ təkcə oyunların deyil, bu internetin əsas risklərindən biridir ki, orada nəzarət funksiyası yoxdur və nəzarət edilməsinə də bir çox birliklər, örgütlər, orqanizatorlar qarşı çıxırlar. Ya, oyun niyə bizə nəzarət eləməlidir? Valideyn nəzarət eləməlidir. Həm də valideyn nəzarəti adlı bir proqram var. Uşaqlar üçün əsas təhlükə ünsiyyət zamanı yaranır. Açıq chatlar, tanımadıqları şəxslərlə əlaqə... Yeter lan yeter! Yeter! Oyuna üz taraması gəlib. Ay valideynlər, ay xəbərçilər, ay xanımlar, ay mütəxəssislər. Gəldik verilişimizin bəlkə də ən qorxunc hissəsinə. Araşdırma zamanı qarşımıza bir çox faktlar çıxdı. Rastlaşdığımız real hadisələrin hekayələrini oxuduqca insanın həqiqətən qanı donur. Və bəli, bütün bunlar sadə oyun kimi görünən bir platformada baş verir. 2018-ci ildən etibarən Amerika Birləşmiş Ştatlarında polis Roblox vasitəsilə tanış olduqları qurbanları qaçırmaqda və ya onlara qarşı zorakılıq törətməkdə ittiham olunan ən azı 24 nəfəri həbs edib. Yox artıq, bu qədər də yalan olmaz da. 24 nəfər həbs olunub nədir? Tutaq ki, belə bir hadisə olub, amma yenə də günah oyunu düzəldəndə olmur. Roblox vasitəsilə tanış olduğu 11 yaşlı uşağı New Jersey-dəki evindən qaçırmaqda ittiham olunan şəxs barəsində cinayət işi açılıb. Əlinizdə sübut var bunların doğru olduğuna? Təbii ki də yox. Siz ancaq yazı ilə göstərə bilərsiniz. Moderasiya ilə bağlı digər problem səsli chatdır. Rəsmi olaraq səsli chat yalnız 16 yaşdan yuxarı istifadəçilər üçün nəzərdə tutulub və yaşın təsdiqi üçün sənəd tələb olunur. Amma praktikada bu sistemi YouTube-dakı təlimatlar və ya tanışların köməyi ilə asanlıqla keçmək mümkündür. Bizə nə uşaqlar qaydalara əməl eləsinlər. İndi bir adam yol qaydalarını əməl eləməyəndə günah yol qaydalarını düzəldəndə olur. Bu platformalardan istifadə edən zaman onlar müəyyən bir status qazanırlar, müəyyən bir rol qazanırlar, hər dəfə müəyyən bir obrazlara keçirlər və bu obrazlarda onlar mən kiməm sualını verirlər. Mən bugün bu obrazdayam, qalib oldum, indi daha böyük bir səviyyəyə çatdım və daha da bu təkrarlanır.
Və bunun zərərli tərəfi nədir ki, bu xüsusən bu onlayn oyunlarda uşaqlarda özünə tənqid olmadığı üçün onlar fərqləndirə bilmir və başlayırlar virtual ünsiyyətə keçməyə və özlərindən yaşca yüksək insanlarla ünsiyyət qururlar və belə olan zamanda onlar manipulyasiyaya daha çox məruz qalırlar. Elədiyiniz araşdırma təpənizi dəysin elə. Gözə qoy sən də gözünə soxum. Oyuna üz taranması gəlib. Ay pis olun. Üz taranması ilə oyun bizim neçə yaşımızda olduğumuzu təxmin edə bilir. Başa düşdün? Gözə. Hələ bəs yer. Qoy sən də gözünə soxum. Platformada fırıldaqçılar uşaqlarınızı aldatmaq üçün hər yola əl atırlar. Burada fırıldaqçıların günahıdır. Oyunu düzəldən günahı deyil ki. Dələduzlar uşaqlara əşyaları dəyişməyi təklif edir, sonra isə həmin əşyaları valideynlərin kart məlumatlarını və ya digər şəxsi məlumatları ələ keçirirlər. Bəzi hallarda valideynlərin kredit kartlarından böyük məbləğlər çıxarılıb. Bu da bir daha göstərir ki, əsas problemlərdən biri chat moderasiyasının zəif olmasıdır. То, что отсутствует четкая модерация чата. Gözə, sən də gözünə soxmağı unutdum. Roblox onlayn oyun platformasında istifadəçilər tərəfindən yaradılan məzmun üzərində effektiv nəzarətin olmaması, azyaşlıların öz yaşlarına uyğun olmayan ideoloji və sosial mövzularla qarşılaşması riskini artırır. Ümumiyyətlə, platformada nümayiş etdirilən şəkillər, təsvirlər, oyun addımları, BMT-nin uşaq hüquqları haqqında konvensiyasına və Azərbaycan Respublikasının uşaq hüquqları haqqında qanuna ziddir. Oyun vasitəsilə uşaqların maraqlarına və psixoloji vəziyyətinə mənfi təsir edir. Valideyn nəzarət eləsin. Bizə nə? İlin yanvar ayından etibarən Dövlət Komitəsinə vətəndaşlar tərəfindən Roblox oyun platformasında uşaqlar üçün zərərli hesab edilə biləcək informasiyaların mövcudluğu ilə bağlı müraciətlər daxil olmuşdur. Ekspert Şurasının iclasında qərar qəbul olunmuşdur ki, Ailə, Qadın və Uşaq Problemləri Dövlət Komitəsi tərəfindən Roblox korporasiyasına rəsmi şəkildə müraciət olunsun və bu müraciətdə bildirilsin ki, korporasiya öz oyun qaydalarını Azərbaycan Respublikasının qanunvericiliyinə uyğun olaraq formalaşdırmalıdır. Bu qaydalar da dedikdə əsas bizdə qanunvericilik bazada uşaqların zərərli informasiyadan qorunması haqqında Azərbaycan Respublikasının qanunu, eyni zamanda Azərbaycan Respublikasının Nazirlər Kabinetinin qərarı ilə təsdiq edilmiş informasiyanın yaş kateqoriyalarına aid edilməsi qaydaları nəzərdə tutulur. Bu barədə tövsiyələr, tələblər hazırlanıb təqdim olunmuşdur və bildirilmişdir ki, görüləcək tədbirlər barədə Dövlət Komitəsinə məlumat verilsin. Tövsiyələr nəzərə alınmadığı təqdirdə isə qanunvericiliyin tələblərinə uyğun olaraq tədbirlər görüləcəkdir. Bəli dostlar, əgər tövsiyələri Roblox düzəltməsə tədbirlər görüləcək və tədbirlərdə isə dostlar %100 ehtimalla Roblox oyunun qadağan olunması qərarına gələcək. Amma dostlar, gəlin dostlar bu hashtag'i paylaşaq, edək ki, qadağan olunmasına icazə verməyək. Biz valideynlərə xüsusilə tövsiyə edirik ki, valideyn nəzarəti proqramlarından istifadə etsinlər və oyunun valideyn nəzarəti ayarlarını aktivləşdirsinlər. Eyni zamanda övladlarının yad şəxslərlə ünsiyyətinə nəzarət etsinlər, övladlarını bu barədə maarifləndirsinlər, övladları ilə söhbətlər aparsınlar. Roblox və bu kimi oyunlarda bəzən satın almalarla bağlı proseslər olur ki, valideynlər kart məlumatlarının uşaqlarının əlinə keçməməsi ilə bağlı da ciddi tədbirlər görməlidirlər. İnternetdən gələn təhlükələrdən uşaqların müdafiəsi sayəsində valideyn nəzarəti çox mühüm rol oynayır. Bu səbəbdən də valideynlər çox diqqətli olmalıdırlar. Ay sağ ol, bax belə, ilk dəfə bir adam düzünü dedi. Gəl dostlar, belə videolar dəstək olaq ki, belə yalançıların, belə saxtakarların əsl sifəti üzə çıxsın və Robloxdan PUBG-nin qadağan olmasına icazə verməyək və hashtag-i də yayaq, videoların altına qoyaq. Nəysə dostlar, videomuz bu qədər idi. Sağ olun və bay bay.